Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Günün başlangıcı yaxşı olacaq. Səhər saatlarında iş veya dərhal qəbul etmək istədiyiniz təkliflərlə bağlı gözəl xəbərlər alabilirsiniz. Elmi uğur da mümkündür. İşdə təşəbbüs göstərmək faydalıdır, həmkarlar sizin ideyalarınızı mütləq dəstəkləyəcəklər. Günün ikinci yarısı da əlverişli olacaq. Ancaq bu zaman bəzi qoçlar bəzi gözlənilməz hadisələrə çaşbaş qala bilər. Qərar verməyə tələsməyin, vəziyyətin inkişafını gözləyin. Tezliklə fürsətləri görəcəksiniz. Buğa. İşə diqqət yetirin. Peşəkar problemlərin həllini yaxşı bacaracaq, mövqelərinizi möhkəmləndirəcək və nəyə qadir olduğunuzdan çox şeyin aslı olduğunu insanlara göstərə biləcəksiniz. Bugün özünüzü düzgün aparsanız, tezliklə sürətli kariyerə yüksəlişi vəd edən təkliflər alacaqsınız. Gün şəxsi münasibətlər baxımından da uğurlu olacaq. Burada da yaxşılığa doğru dəyişikliklər mümkündür, lakin burada siz təşəbbüs göstərməlisiniz. Qohumlar hər hansı bir ideyanızı həvəslə dəstəkləyəcək, onların həyata keçirilməsinə kömək edəcəklər. Əkizlər. Qərarlara vaxt ayırın və öhdəyizə götürdüyünüz hər şeyi ciddi qəbul etməyə çalışın. Beləliklə, uğur qazanmaq, başqalarının bacarmadığı işlərin öhdəsindən yaxşı gəlmək şansınız olacaq. Pulu riskə atmağa, onların sizin üçün faydalı olacağına əmin olmadan sövdələşmələr bağlamağa dəyməz. Şəxsi münasibətlərdə müsbət meyillərin təsiri üstünlük təşkil edəcək. Qohumlar sizi mükəmməl başa düşəcək, onların dəstəyi sayəsində əhvalınız nəzərə çarpacaq dərəcədə yaxşılaşacaq. Axşam ilk görüş və ya sevdiyiniz insanla ünsiyyət üçün münasibdir. Hərçəng. Bugün başqaları ilə ünsiyyət qurmaq xüsusilə asan olacaq. Əvvəllər hər hansı səbəbdən mübahisə etdiyiniz insanlarla belə danışıqlar apara biləcəksiniz. Nüfuzlu şəxslərin dəstəyini almaq mümkün olacaq. Bəzi xərçənglər çox düşünmədən razılaşacaqları əməkdaşlıq təklifləri alacaqlar. Son zamanlar sizi narahat edən məsələləri həll etmək, yığılmış işlərlə məşğul olmaq, çoxdan başlanmış işləri uğurla başa çatdırmaq fürsəti yaranacaq. Günün ikinci yarısında planlaşdırılmamış xərclər ehtimalı var. Şir. Təxribatlara boyun əyməyin, başqaları ilə mümkün qədər səbirli və mehriban davranmağa çalışın. Günün əvvəlində bu asan olmayacaq. Ancaq tezliklə müsbət meyillərin təsiri artacaq və digər insanlarla ünsiyyət qurmaq daha asan olacaq. Gün inzibati iş, təşkilati məsələlərin həlli üçün əlverişli olacaq. Sənəd işləri ilə məşğul ola bilərsiniz, dövlət təşkilatlarına müraciət edə bilərsiniz, heç bir çətinlik olmayacaq. Qız. Günün əvvəlində çətinliklər yarana bilər, ancaq bunlar üçün narahat olmamalısınız. Problemləri necə həll edəcəyinizi tez başa düşəcəksiniz. Yeni bir iş götürsəniz, ilk uğurları tez əldə edəcəksiniz. Gözlənilmədən əvvəllər çətin münasibətdə olduğunuz insanlar kömək edəcəklər. Günün ikinci yarısı narahat, lakin məhsuldar olacaq. Yaxınlarınız üçün vacib olan çətin məsələlərin həlli üçün doğru zamandır. Uğurlu əməliyyatlar və alışlar ehtimal olunur. İntuisiyanıza güvənə bilərsiniz. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.